süz dəyişən taktikalardan danışırsız. Azərbaycan da belə fikirlər də var ki, qərb dövlətləri məhz Azərbaycanın Brüssel prosesində Qarabağ probleminin həllinin qərbün iştiraki ilə həlli prosesində qalması üçün insan hüquqları məsələlərinə göz yumur və bu da fəalları təzyiqləri daha da həvəsləndirə bilər. Like the west is kind of compromising human rights. Well, I think the the first thing to recognize is the American support Əvvəlcə onu deyim ki, ABŞ-ın Azərbaycanda insan hüquqlarına dəstəyi tamdır. ABŞ heç də öz dəstəyindən vaz keçməyib. Gəlin məsələni belə qoyaq. Tutaq ki, ABŞ Azərbaycanı insan hüquqları ilə bağlı iqtisai şəkildə təzyiqlərə başladır. Bu zaman məncə təhlükə yaranır. Bu zaman Bakıda bəziləri Qarabağ prosesini yavaşdatmağa çalışacaq və razılaşmanın əldə olunması uzanacaq. ABŞ uzun illər ərzində həmişə qanunun aliliyi, insan hüquqları məsələsini önə çəkib. Bunu indi etsə, bunun xeyrindən çox ziyanı olacaq. Mənim gördüyüm odur ki, Abş həm Azərbaycanda, həm də başqa yerlərdə razılaşmaya mane olmaq istəyənlərə səbəb vermək istəmir. Bu, Abşun seçdiyi taktikadır. Strategiya isə odur ki, həm Azərbaycanda, həm də bütün Cənubi Qafqazda sülh və demokratiya olsun. Əgər Blinkenin açıqlaması başqa cür olsaydı, əminəm ki, Rusiya xarici işlər naziri Sergey Lavrov həmin dəqiqə Əliyevə zəng edəcəkdi ki, bax, razılaşmanı Amerikalılarla imzalasan, sənin rejiminə daha çox təzyiq edəcəklər. Bu zaman Bakıda deyənlər olacaqdı ki, onda biz razılaşma istəmirəm çünki rejim dəyişikliyini istəmirik. Mən əminəm ki, prezident Joe Biden də Blinken də Azərbaycanda demokratiyaya nail olunmasına həmişəki kimi sadiqdilər. <laughs> Azərbaycanda həm də uzun zamandır barqumenti gətirirlər ki, Azərbaycan hökuməti həm də təziqlərdən yaxa qurtarmaq üçün Moskva və Qərb arasında balans siyasət aparır. Russia and uh, the US, so that none of them is kind of harsh with them. I think the, uh, you're right that. siz hüquqlusunuz amma tərəflərdən biri münaqişənin həllini istəmir və istəyən tərəfdə düşünür ki, necə davranım ki, həllə nail oloan. Mən istəyərdim ki, Azərbaycan daha demokratik, daha çox insan hüquqlarını qoruyan bir dövlət olsun. Azərbaycanın coğrafi mövqeyi çox çətindir. Həm şimalda, həm cənubda problemlər var. Hesab edirəm ki, rəsmi Bakı başa düşməlidir ki, demokratik quruluş yeni dövlətin inşafına, suverenliyin bərpasına daha çox xidmət edərdi. Çünki demokratik quruluş daha stabildir, daha uzunmüddətlidir. Nəənca tarixidir. Azərbaycan bunu etməməklə özünə ziyan vurur. Çünki əgər Azərbaycan tamamilə demokratik olsaydı, beynəlxalq ictimaiyyət Qarabağın reintegrasiyası üçün daha çox Azərbaycanın tərəfində olardı. Amma beynəlxalq ictimaiyyət bunu görmədiyi üçün Qarabağ əhalisinin müdafiəsi üçün struktur, institut yaratmaq istəyir. Do you think uh, right now because of the Biz bu mövəməyə qayıdarıq. Bəssincə belə görünürmü ki, Qarabağ məsələsi önə çıxdığı üçün ictimai fəallar daha müdafiəsizlər və daha zəif vəziyyətdədirlər? Well, I think there's a danger that uh, there are some in the government in Baku Məncə Bakıda el adamları var ki, Qərbin Qarabağa görə ehtiyatlı davrandığını və razılığa nail olmaq istədiyini görür. Odur ki, daha sərt reaksiyalar verir. Bu təhlükəlidir. Mən ümid edirəm ki, Blinken hökuməti Azərbaycan rəsmilərinə izah etdi ki, belə reaksiyalarla qısa müddətli nailiyyəti əldə edə bilərlər, amma ki, gələcəkdə bunu itirə bilərlər. That people in Baku might achieve by doing that, they will lose in the longer term. Why is that? Oh, for, let's let's imagine a world a year from now, in which there is a Karabakh. Gəlin təsəvvür edək ki, 1 il keçib. Azərbaycan suverenliyini və 1991-ci il sərhədlərini bərpa edir. Əgər Azərbaycan demokratiya və insan hüquqları ilə bağlı səylərini artırsa, onda Qərbdən indikindən daha çox dəstək alacaq. Keçid dövründə olan ölkə kimi Azərbaycanın buna ehtiyacı var. Bu dəstək Rusiyadan olmayacaq. Rusiya Federasiyasının buna resursu yoxdur, amma Qərbdə hər cür imkanı var.